Salam, hər vaxtınız xeyir olsun. Sabırçı rayon Zabrat qəsəbəsində 118 B nömrəli marşrut yolunun üstündə Zəka Tədris Mərkəzinə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Evdə əvvəl yaşayış olduğu üçün hər bir şəraiti var. Satış zamanı əşyalar evdə qalacaq. Qazı, suyu, işığı daimidir. Həyətdə yay mətbəxi və həyət üçün sanitar qovşağı da var. Daxil olaq evə. Girişdə sağ tərəfdə bir otaq. Və daxil olduq bura qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Satış zamanı evin əşyaları evdə qalacaq. Qoşadaş inşa olunub. Bura ikinci otaq. Və üçüncü otaq. Və girişdə qonaq otağımdan solda isə mətbəx və hamam sanitar qovşaq yerləşir. Bura mətbəx. Və bu da hamam. Evin qiyməti 65 min manat. Real alıcıya indirim mümkündür. Satış zamanı əşyalar evdə qalacaq. Mən ilanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 118 B nömrəli marşrut yolunun üstündə Zəka Tədris Mərkəzinin yaxınlığında 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Qaz, su, işıq daimidir. Ətraf tam yaşayışdır. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Qiyməti 65 min manat. Real alıcıya indirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.